beş yaşımdan düşmüşem didergin. Hayatımda ketim benim gergin. Uzanmışam soyul yeri de ezgin. Bak, sen xoşladığın bazarda maşın hazırdır. Bak, baxanda deyirsən ki, mən bundan almalıyam da yani. Toyota Prius, Hyundai. Hyundai. Hyundai'nin hansı modeli? Yani bak bundan. Bundan. Bak, en çok pulu hansı maşın sürenler verir? Ben deyim de, Mercedes. Bas, pulu kimler vermir? Sen kırıs olur da pul vermirler. Yok, böyle, böyle maşın var ki, deyir, 50-60 kapim var, qaralt. Deyirəm, ev olmaz, indi de qaraldaqdan olar ki. Baha sürenler mən fikir verirəm ki, pul vermək istəmirlər. Yok, yok, istəmirlər. Ama... Baha sürmək istəmirlər. Bəli. Ama belə kasıb insanlar var. Bəli, yəni, kasıb-kasıbı əl tutur, o verir. Yəni, cibində də olmasa da 20 kapini verir. Yəni, qaraldısa... Sağ ol, sağ ol. Sağ ol. Görürsən, kasıb mərd olar, düzdür mü? Düzdür, düzdür. Baxırsan ki, kasıb maşın doğrudan bizə də pul verir. Amma çəkirəm, rancı o bir 40 minlik. Vermir, yok, yok. İstəyirsən gedib 14 dənə təkərini qaraldıram, heç 20 qəpiyimi vermir. Ay, sağ ol. Biz de gedib çəkirik. Biz de kasıbıq. Öpürəm səni. Sağ ol. Bu soyuqda əziyyət çəkən oğlanlara pul verin, bu oğlanlara. Çünki bu soyuqda bunlar doğrudan əziyyət çəkirlər. Yəni, bak, bu əlləriylə soyuqda, qarda, yayda əziyyət çəkirlər. Bu oğlanlara hörmət eləyin. Sağ ol. Mən tam sizə ciddi deyirəm. Dale, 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 dale